Salam əziz izləyicilərim, kanalıma xoş gəlmişsiniz. Bugünkü videomda xəmiri əlinə yoğurmadan, gözlətmədən kartoflu qəlyan altı hazırlamışam və bunun hazırlanmasını sizinlə paylaşıram. Buna qəlyan altı, aladi, mini piraşkilər də demək olar. Piraşki üçün əvvəlcə kartofu bişirirəm, buna görə qabığını soyub doğradığım kartofları bir qazana yığmışam. Üstünə çıxana qədər su əlavə edirəm, duz əlavə edirəm, qoyuram qazda bişməyə. Qazanım artıq qaynayır, kartoflar yumuşalana qədər bişirirəm. Bu arada qalan ərzaqları hazırlayıram. Bunun üçün qaba 2 ədəd yumurta sındırmışam. Yumurtanı çırpma teli ilə yaxşı-yaxşı qarışdırıram. Qarışdırandan sonra üzərinə 1 stəkan süd əlavə edirəm. Bir xörək qaşığı bitki yağı. Bunları da biraz qarışdırıram. Qaba un tökürəm. Unu apardığı qədər istifadə edəcəm. Bir paket qabartma tozu. Yarım çay qaşığı duz. Bunları çırpma teli ilə qarışdırıram. Yenə arada lazım olduqda un əlavə edirəm. Qatı bir aladi xəmiri kimi xəmir hazırlayıram. Xəmir üçün 2 stəkan un istifadə elədim. Stəkan ölçüsü 200 millidir. Gördüyünüz kimi nə çox bərk, nə çox yumuşaq. Aladi xəmiri kimi qatı bir xəmir alınır. Kartofum artıq pişib, suyunu süzmüşəm. Tez soyuması üçün kartofun üstünə biraz soyuq su gəzdirmişəm. Kartofu çəngəlindən əzirəm, tam püri halına gətirmirəm. Əzdiyim kartofu hazırladığım xəmir qarışımına əlavə edirəm. Piraşki üçün yarım soğan götürmüşəm. Soğan iri olduğu üçün yarı soğan götürmüşəm. Əgər sizdə xırda olarsa ilə bir ədəd bəs edər. Əvvəlcə aypara şəklində doğrayıram. Sonra xırda-xırda doğrayıram. Soğanlar daha yaxşı bişməsi üçün bıçaqla incə-incə doğrayıram. Doğradığım soğanları da qaba əlavə edirəm. Qara, qırmızı istiyot, pul biber əlavə edirəm. Xəmirə tuz qatmışdım. Kartofu da bişirəndə tuz vurmuşdum. Ona görə tuz əlavə eləmədim. Bunları yaxşı-yaxşı qarışdırıram. Qaşıqla götürəndə xəmir axmamalıdır. Belə bərk olmalıdır. Əgər duru olarsa, yenə un əlavə eləmək olar. Belə bir qatı qarışım olmalıdır. Hazırladığım kartoflu qarışımı sıxma torbasına yığıram tutduğu qədər. Sıxma torbasının uç hissəsini kəsirəm. Qızmar yağa sıxıb sıxma torbasından mətbəx qaçısı ilə kəsirəm. Belə mini piraşkilər hazırlayıram. İstənilən ölçüdə kəsmək olar, amma mən biraz xırda kəsirəm. Gördüyünüz kimi xəmirlər artıq pişir, qabarmağa başlayır. Tavada yer olduqca yenə sıxma torbasından sıxıb mətbəx qaçısını yağa batırıram ki, xəmirə yapışmasın. Yenə hazırladığım kartoflu xəmirdən taviyə düzürəm. Əgər sizdə sıxma torbası yoxdursa, qalın bir salafan klokada töküb, bir ucunu kəsib, sıxıb belə bu şəkildə hazırlaya bilərsiniz. İstəyə görə qaşıqla da götürüb taviyə düzmək olar. Hər iki üzünü çevirərək yaxşı pişirib qızardıram. Bişən piraşkiləri yağdan çıxardıram. Yağın çəkməsi üçün mətbəx safitkasının üstünə düzürəm. Tavada boş yer qaldıqca yenə sıxma torbasından sıxıb, qaçı ilə kəsib piraşkilər hazırlayıram. Hamısını eyni qaydada kartoflu xəmir bitənə qədər bu şəkildə bişirirəm. Ərzaqların ölçülərini videomun açıqlama bölümündə qeyd etmişəm. Ərzaqların ölçülərini artıraraq daha çox hazırlamaq olar. Budur, piraşkilərim artıq hazır oldu. Mayalı xəmirlə hazırlanan piraşkidən heç də fərqlənmir. Çox tez,
Xəmiri əllə yoğurmadan 20-25 dəqiqəyə hazırlayıb pişirə biləcəyiniz asan bir piroşki reseptidir. Siz də hazırlayın. Hazırlayan hər kəsə öncədən nuş olsun deyirəm. Videomuzu izlədikdən sonra bəyən düyməsini basmağı, dostlarınızla paylaşmağı, yeni videolardan xəbərdar olmaq üçün kanalımıza abunə olmağı unutmayın.